Eldar Mahmutov nazik gələndə birinci neynədir? Birinci əməliyyat nə idi? Qara kəmər əməliyyatı deyilir. Polisin daxilində yaradılmış Hacı Məmmədov quldur dəstəsini ləğv elədilər və həmin quldur dəstəsinin funksiyalarını götürdülər Milli Təhlükəsizlik Nazirliyinə. Sərəncamına. Əl dəyişdi də belə deyək. Əl dəyişdi. Deməli, Eldar Mahmutovu vəzifəyə gətirənlər məhz o niyyətini götürmüşdülər. Ona görə bəli, ona görə də Eldar Mahmudovdan bugün heç nə tələb edə bilməzlər. Yeri gəlmişdən məcburən bir faktı da açıqlayın. Cahangir Hacıyevin arvadı keçmiş Beynəlxalq Bankın direktoru, rəhbəri, idarə heyətinin sədri. Zamirə Hacıyevanı Hacı Məmmədov oğurlamamışdı. MTN-dəki quldur dəstəsi oğurlamışdı. Biləsiniz. Heç bir qara kəmər əməliyyatı keçirilməmişdi. Eldar Mahmudov xüsusi təyinatlarla, başının dəstəsi ilə gəlib girmişdi Hacı Məmmədovun evinə. Onunla yarım saat söhbət eləyib çıxmışdı və o çıxan kimi də dəstə girib Hacı Məmmədovu götürmüşdü. Sonra bir neçə epizod, bir neçə demək, kadr çəkməklə bax, həmin o qondarma qara kəmər əməliyyatını çəkib halqa sürmüşdü. Və ondan sonra da Azərbaycandakı bütün adam oğurluqları, insan oğurluqları, bütün o təhdidlər, bütün qətillər, hamısı artıq polisdəki yox, MTN-dəki cinayətkar dəstə tərəfindən, gangster dəstəsi tərəfindən həyata keçirilmişdir. Bəlkə elə buna görə də Eldar Mahmudov tutulmadı, Akif Çovdarov isə azadlığa buraxıldı.